müasir standartlara uyğun təmizləyici qurğuları olmayan, havanı çirkləndirən yaşa obyektlərinin sahiblərinə Ekologiya Təbii Sərvətlər Nazirliyi tərəfindən verilən vaxtdan 6 ay keçməsinə baxmayaraq, bugünə qədər yalnız 90 obyektdə təmizləyici qurğu quraşdırıb. Təmizləyici qurğu quraşdırmayan 64 obyekt cərimə olunub. 20-yə yaxın 7 gözəl sonalar sonası Gilavar, Oaziz, Çanaqqala, Şahzadə, Şəlalə, Megapalas, Kəndimiz, Çıraq, Qabırğa və s. yaşa obyektinin bağlanması üçün sənədlər məhkəməyə göndərilib. Hazırda daha 15 yaşa obyektinin fəaliyyətinin dayandırılması üçün sənədlər məhkəməyə hazırlanır. Məhkəmənin qərarı ilə restoranların fəaliyyəti dayandırılarsa, onların fəaliyyətinin bərpa etməsi heç də asan olmayacaq və uzun müddətli proses olacaq. Yalnız bizim tərəfindən aparılan monitorinqlər nəticəsində, əgər onlar müvafiq tələblərə riayət edərlərsə və bizdə müsbət rəy alarlarsa, ancaq ondan sonra onlar yenidən öz fəaliyyətlərini bərpa edə bilərlər.